Bakıda Beynəlxalq 5-ci Şərq Tərəfdaşlığı Elektron İnfrastrukturlar Konferansı keçirilir. 70-ə yaxın ölkədən alim və mütəxəssisin təmsil olunduğu tədbirdə bildirilib ki, dünyada sürətlə inkişaf edən informasiya texnologiyaları ölkəmizin elm və təhsil sistemi qarşısında yeni tələblər qoyub. Belə tədbirlər Azərbaycan elmi ictimaiyyətinin Avropa mühitinə inteqrasiyasını sürətləndirməklə yanaşı, azərbaycanlı alimlərə xarici həmkarları ilə birgə tədqiqatlar aparmağa, layihələr həyata keçirməyə və beynəlxalq elmi əməkdaşlığı möhkəmləndirməyə imkan verir. Diqqətə çatdırılıb ki, bu ilin sonuna kimi Azərbaycanın bölgələrində sürətli internetə çıxışın təmin olunmasına xidmət edən və Avropa İttifaqı ilə birgə keçirilən layihənin əsas hissəsi yekunlaşacaq. 2024-cü ilin sonuna qədər bölgələrdə internetə rahatlıqla çıxış təmin ediləcək. Ucqar bölgələrdə yaşayan 80% tələbə artıq rəqəmsal infrastrukturdan istifadə edə biləcək. Konferans Azərbaycanla Avropa arasında elm təhsil sayəsində əməkdaşlıq imkanlarını genişləndirəcək. Biz bir şəbəkə yaradırıq ki, alim, tələbələr üçün bir imkan olsun. Əminəm ki, Azərbaycanın Avropa ölkələri ilə elmin bütün sahələrində əməkdaşlığı gücləndiriləcək, yeni stimul yaranacaq. Bu günləri Azərbaycan istənilən bir ölkədə yüksək keyfiyyətli, savadlı, qabiliyyətli insan resurslarına ehtiyac vardır. Bu insan resurslarını yetişdirmək, onlarda rəqəmsal transformasiya təfəkkürü yaratmaq, onları doğrudan da həm elm və həm də təhsil istiqamətində keyfiyyətli kadrları gətirmək, yetişdirmək çox mühüm vəzifədir. Ona görə də hesab edirəm ki, bugünkü konferans çox əhəmiyyətli bir konferansdır və konferans çərçivəsində çox əhəmiyyətli məsələlər müzakirə olunacaqdır. Həm Azərbaycan elmi üçün, həm Azərbaycan təhsili üçün.